tədbir Bakı şəhərində təşkil olunan 74-cü Beynəlxalq Astronavtika Kongresi çərçivəsində baş tutdu. Kongresə çıxış edən İqor Aşırbəyli 2016-cı ildə bəşəriyyət tarixində ilk dəfə kosmik dövlətin Asqardiyanın yaranmasından danışdı. Bildirdi ki, yaranandan bəri işlənib hazırlanan qarşılıqlı əlaqə mexanizmlərimiz bizə fərqli ölkələrdə və yer planetinin müxtəlif saat qurşaqlarında olan həmkarlarımız arasında həmişəki kimi işləməyə davam etmə imkanı verdi. Hörmətli Asqardiya rəhbərliyi heyətinin üzvləri, sizi yeni tərkibdəki ilk görüşümüzdə şəxsən salamlamağa şadam. Bugünkü fürsətdən çox məmnunam. Çoxlu tanış simaları görmək xoşdur. Biz uzun, bəzi yerlərdə isə çətin yolu artıq birlikdə qət etmişik. Sizi salamlayıram və ümumi işimizə göstərdiyiniz həvəs və sədaqətinizə, millətin quruculuğu sahəsində çalışmaq istəyinizə görə təşəkkür edirəm. Asqardiya qarşıdakilərdə müəyyən edilən strateji istiqamətdə ölkəmizi iqtisadi inkişaf və əhalinin sayına görə yer kürəsinin ilk 12 ölkəsi arasına daxil olması, əsas missiyamız olan kosmosda ilk insan uşağının doğulması üçün məqsədlərimizə çatacaqdır, deyə İqor Aşırbəyli vurğuladı. Kongresdə Asqardiyanın yeni ideyalarından da danışıldı. Yeni həmkarları da salamlayıram. Rəhbərli heyətinin yenilənməsi onu göstərir ki, Asqardiya ideyaları inkişaf edir, bütün dünyaya yayılır, yeni insanlar və özünə yeni ideyalar cəlb edir. Əminəm ki, biz birlikdə dövlətçiliyimizin inkişafında yeni mərhələyə keçəcəyik. Qeyd edildi ki, iki dəfə Viyanada və Tallində Asqardiya rəhbərliyinin kongresləri baş tutub. Bildirildi ki, Asqardiya təkcə ilk kosmik dövlət deyil, həm də bəşər tarixində ilk rəqəmsal millətdir. Kongresdə qeyd edildi ki, Asqardiya konstitusiyası dövlətin strukturunu 3 müstəqil hakimiyyət qolundan ibarət klassik demokratik sistem kimi müəyyən edir. Belə ki, rəhbərlik heyətinə bu qolların rəhbərləri, parlamentin sədri, baş nazir və ali hakim, parlament komitəsinin sədrləri, nazirlər, hakimlər, eləcə də administrasiya rəhbəri və administrasiyanın baş məsləhətçiləri daxildir. Günəş Rızayeva, Günəş Ahmalıqızı, Space Xəbər.